Şəhid anaları Azərbaycanda olduqca bir ağır vəziyyətdədilər. Şəhid analarına qarşı dövlət qayğısı yoxdur, qanunlar yoxdur, yasalar çalışmır, heç bir işləmir. Yoxdur sizdə yasa yoxdur, necə çalışa bilər ki? Əgər olmayınca şey, necə çalışa bilər? Onun uğrunda da bir hərəkətlənmə yoxdur. Yoktu. Budur Azərbaycanın bugünkü problemi və mən hesab edirəm ki, bu e, bu gün qazelərimizin üzərinə də mən qazelərimizi demək istəməzdim belə yaralı, amma savaşan əskirlərimiz istəyirdim ki, Azərbaycan ictimai siyasət mühitünə artıq inteqrasiya etsinlər. Ya savaşıda olan insan ki, o artıq qazidir. Qazil hökmən qazi adından 90-cı illərdə qurulan bütün qazi ə, təşkilatlarını ləvləyib silis süpürməy lazımdır. Şəhid ailələrinə və qazilərlərlə bağlı savaşan əskirlər Azərbaycanın bütün kəndlərində və ə, rayonlarında onun əllə-əllə təşkilatlanmalıdır. Onların o təşkilatlanması eyni zamanda milləti də formallaşdırmaq üçün bir vasitə olar. Mən qazelərimizdən həm də gedib kimin səyanında o aciz durumda görməyin hmm. istəmirəm. Mən istirəm qazelərimiz əllə-əllə yığılsınlar, icra kimiyətin boğazını yudub, düz başını divara vura bilsinlər. Sayil baba epesinç 10 dana Qazi nazirin qabağına gəlirsə Azərbaycan da deprem olar. Onu tərk eləməli idi. Qazi onu eləməli idi. Qazini biz, biz çağırış eləmirik, sadəcə siz. siz yox. Şey. Mən mahiyyətindən danışıram. Hmm. Mağdur vəziyyətdə mən bir qazelərinizi görmək istəmirəm. Mən Erməni əzəm məf eliyən, qalıb-çilən bir əsgərmi qürur duymaqını istəyirəm. Özdə bir-bir yox. Bir-bir olarlar, onları qırarlar. Bir yumruq halında Bolar birləşməlidirlər 50 nəfər, 100 nəfər. Deməli ki, biz haqqımızı tələb edirik. Onlar qraldarsa bu xalqı qraldarlar. Çünki Tabi, yox, Artuğa me'mirlər boların yolunda qaçar qızdanırlar. Mən sizi tam əmin edirəm ki, parlamentdə oturanlar həmin qanun çıxararlar.